وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. الحمد لله رب العالمين، وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Əziz müsəlmanlar, orucun əzəmətli bir ibadət olması haqqında danışmaq istəyirəm. Həqiqətən oruc əzəmətli bir ibadətdir. Bildiyiniz kimi artıq Ramazan ayının sonunda. Necə ki Əbu Hüreyranın rivayet etdiyi hədisdə radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Allah azze ve celle buyurur: Adem evladının her bir əməli məhz onun özü üçündür. Yalnız orucdan başqa. Çünki oruc mənim üçündür. Oruc bir qalxandır, yəni sipərdir, qoruyucudur. Sizdən biriniz oruc olduğunuz gün nə pis bir söz, nə bir pis əməl etməsin və ya danışmasın və həmçinin qışqır-bağır salmasın. Yəni, cahillərin etdiyi cahillik və ya səfihlik kimi əməllər etməsin. Əgər onu bir kəs söyərsə və ya onunla dalaşmaq istəyərsə, qoy o desin, mən oruc tutmuşam, yəni orucluyam. Muhammədin nəfsi əlində olan Allaha and olsun ki, Qiyamət günü orucunun ağız qoxusu Allah yanında müşkün iyisindən daha xoş olacaq. Və oruc tutanın iki sevincli halı vardır. Onlardan biri orucunu açdığı zaman sevincli olan halıdır. Digəri də Rəbbi ilə qarşılaşacağı zaman. Baxın, əziz müsəlmanlar, həqiqətən bu hədisdə orucun nə qədər əzəmətli bir ibadət olması qeyd olunur. Allah Taala buyurur ki, orucun mükafatını məhz mən özüm verəcəm. İmam Müslimin rivayet etdiyi başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur: Hər bir Adəm evladının əməlləri artar 10 mislindən 700 mislinə qədər. Allah Teala buyurur, yalnız orucdan başqa, yəni onun mükafatını mən özüm verəcəm. Qul öz şəhvətini yeməsini, içməsini məhz mənim üçün tərk etdiyi üçün tərk edir. Baxın, həqiqətən Allah Teala lütfkardır və ikram sahibidir. Öz qullarına etdiyi lütfün qiyməti burada bilinmişdir. Dəyəri bu hədisdə göstərilmişdir. Qullar Allah Teala'ya xeyir əməllər edirlər. Allah Teala onların etdiyi əməlləri 10 mislindən 700 mislinə dək artırır və onların etdiyi xeyir əməlləri, itaətləri, vacibləri əda etdikləri üçün və həmçinin günahlardan və haramlardan çəkindikləri üçün və qul xoşa gəlməyən, məkruh olan əməllərdən uzaq durub və xeyir əməllərdə yarışdığı üçün Allah Teala onların etdiyi əməllərinin mükafatını artırır. Amma oruca gəldikdə isə Allah Teala orucun mükafatını özünə nisbət etmişdir. Çünki onun şəni şərəfli və onun qədri və qiyməti ucadır. Allah Teala onun nə qədər mükafata və əcrə nail olması haqqında xəbər verməmişdir. Yalnız hədisdə keçən kimi bildirmişdir ki, onun mükafatı mənə aiddir. Onun mükafatını mən verəcəm. Belə olan bir halda, əziz müsəlman, sənin Allah Teala haqqında zənnin necə ola bilər ki, oruc tutanların orucunun əzəmətli fəziləti üçün Allah Teala onlar üçün əzəmətli, böyük əzrlər və mükafatlar hazırlamışdır. İnsanlardan heç bir kimsə Allah Teala'nın buyurduğu bu mükafatı hədləyə bilməzlər. Onlar o zaman onu bilə bilərlər ki, Allahın dəyərli
ve Rabbin kerem sahibi olduğunu, ikram sahibi olduğunu bildikdə artık orucun da büyük savabı ve azametli əcri olduğunu bilərlər, başa düşərlər. Allah Teala daim diri olandır ve daim ayakta olandır. Allah Teala büyük ve ucadır. O kuvvetli ve izzet sahibidir. O celal ve ikram sahibidir. Allah'ın hiçbir şeye ihtiyacı yoktur. Allah aciz değil ve hiçbir şey ona ağır gelebilmez. Allah Teala'nın hiçbir kesin onu uzaltmasına ihtiyacı yoktur. Veya Allah Teala heç kəsdən qorxmur ki, ona zərər versin. Bütün güc və qüvvət məhz Allah Teala'nın əlindədir. Və həmçinin Allah mütləq şəkildə heç kəsə ehtiyacı olmayandır. İtaət edənlərin itaəti Allaha heç bir fayda vermir. Yalnız onların özlərindən başqa. Və eyni zamanda asilərin, günahkarların etdiyi günah da Allaha heç bir zərər vermir. Yalnız onların özündən başqa. Və onun üçün insan gərək bu dünyada etdiyi əməllərin bu dünyadan köçməmiş nə edir Allah üçün bilsin. Çünki bu həyat ona verilmiş bir müvəqqəti bir vaxtdır. Allah Teala yerlər və göylər yaranandan bütün ta qiyamətə qədər hər kəs onun qarşısında acizdir və onun yerin ve göğün arasında olan bütün məxluqat ve hemsinin bütün insanlar, cinler, heyvanlar ve bitkiler, ağaclar ve daşlar məhz Allah'ın karşısında acizdir. Allah Teala öz mübarek kitabında buyurur: وَلِلَّهِ يَسْجُدُ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ مِنْ دَابَّةٍ وَالْمَلَائِكَةُ وَهُمْ لَا يَسْتَكْبِرُونَ. Göylerde ve yerde olanların hamısı, heyvanlar da, mələklər də Allaha təkəbbürlük göstərmədən ona səcdə edirlər. يَخَافُونَ رَبَّهُمْ مِنْ فَوْقِهِمْ وَيَفْعَلُونَ مَا يُؤْمَرُونَ. Onlar özlərinin fövqündə olan Rəblərindən qorxurlar və onlara əmr olunanları yerinə yetirirlər. Nəhl surəsi. Və həmsin Allah Teala başqa ayədə buyurur: أَلَمْ تَرَا أَنَّ اللَّهَ يَسْجُدُ لَهُ مَنْ فِي السَّمَاوَاتِ وَمَنْ فِي الْأَرْضِ والشمس والقمر والنجوم والجبال والشجر والدواب وكثير من الناس وكثير حق عليه العذاب ومن يهن الله فما له من مكرم إن الله يفعل ما يشاء. Ey insan, meğer göylerde ve yerde olanların, güneşin, ayın, ulduzların, dağların ve ağacların, heyvanların ve insanların birçoxunun Allah'a secde ettiğini görmürsən mi? Onlardan birçoxu da əzaba layık görülmüştür. Allah Teala'nın alçaltdığı kimsəni heç kəs uzalda bilməz. Həqiqətən Allah Teala istədiyini edəndir. Allah Teala əta sahibidir, ehsan sahibidir və əzəmətli bəxş edən sahibidir. Allah Teala özü mübarək kitabında başqa ayədə belə buyurur: Əlləzi ətə kulle şeyin xalqahu tümmə hədə. Allah öz xilqətini verən, hər şeyə öz xilqətini verən, sonra da ona doğru yolu göstərəndir. Həqiqətən Allah Teala bu dinlə qullarını əzəmətləşdirmişdir və Muhammed sallallahu aleyhi ve sellemi göndərməklə onlara ikram etmişdir və onları Qur'anı Ramazan ayında nazil etməklə şərəfləndirmişdir. Və Qur'an insanlar üçün doğru yolu göstərən, haqqı batildən ayıran və insanları zülmətlərdən nura çıxardan bir kitabdır. Allah Teala qulları üçün əzəmətli əzirlər və mükafatlar yazmışdır. Və qullarının etdiyi ibadətləri, vacib əməlləri və onlara qadağan etdikləri hər bir şeyə görə onların əcrini və mükafatını artıq Allah Teala öz kitabında bildirmişdir. Və onlar üçün böyük və geniş mükafatlar hazırlamışdır. Oruç tutan öz orucu ilə, əzəmətli ibadəti ilə Allah Teala'ya yaxınlaşır. Və Allah Teala'nın sevdiyi qula çevrilir. Oruc özü ilə Rəbbi arasında
bir gizlin bir ibadətdir. Qul orucu ilə ixlasını, qorxusunu və Allahın muraqabəsini, onun nəzarətini izhar edir. Və oruc həmçinin zahiri və batin, zahirdə və batində olan bütün gözəllikləri özündə cəm etmişdir. Orucdan insan məhz Allah üçün etdiyi əzalarında, əzaları ilə etdiyi bütün əməllərində sakin olur, sükunətli olur və Allahın əmrlərində, əmrlərinə qarşı iltizam göstərir və qəlbi Allaha sevgi və ixlasla dolur və həmçinin Allah-u Teala'nın sevimli quluna çevrilir. İnsan nə qədər ki Allahın buyurduğu əmrlərə itayət edirsə, bir o qədər Allah-u Teala'nın yanında dərəcəsi ucalır və həmçinin oruc elə bir əməldir ki, o əməllə insan Allahın yanında ucalır və həmçinin qəlbi Allaha yönəlir və ona təvəkkül edir və əzaları ilə də məhz Allaha ibadət edir, itayət edir və həmçinin zahirində də libasında və bütün pis əməllərində də özünü qoruyur, çəkinir pis əməllərdən. Əziz müsəlmanlar, həqiqətən orucun şəni və dəyəri ucadır Allah yanında və müsəlman bilməlidir ki, bu ibadət əzəmətli bir ibadətdir. İnsanlardan bəzisi, necə ki, İslamın böyük alimlərindən olan İbn Qeyyim buyurmuşdur, insanlardan bəzisi Allah Taalanı səxavətli, ehsan, bəzisi əff edən və həmçinin bəzisi intiqam alan, bəzisi elm və hikmət sahibi olan və bəzisi izzət və əzəmət sahibi olan və həmçinin bəzisi rəhmət və lütf sahibi olan kimi tanıyır və həmçinin bəzisi də mülk sahibi və duaları qəbul edən, ehtiyacları ödəyən kimi tanıyır və bunların hamısı ümumilikdə Allah-u Teala'nın kitabını bilməklə hamısı onda cəm olmuşdur. Allah-u Teala'nın kitabında bunların hamısı cəm olmuşdur. Allah-u Teala'nın uca sifətlərə malik olması və gözəl adlara sahib olması və həmçinin Allah-u Teala heç bir məxluqata, yaratdığı məxluqata bənzəməməsi, Allah-u Teala bütün naqisliklərdən, nöqsan sifətlərdən və eyiblərdən uzaqdır. Allah-u Teala hər şeyə qadirdir. Onun hər şeyə gücü çatandır. O, əmr edən və qadağan edəndir və həmçinin o danışandır. O, ən böyük olandır və ən gözəl olandır və mərhəmətlilərin ən mərhəmətlisidir və qadir olanların ən qadiridir və həmçinin hökm edənlərin ən hökm edənidir. Allah Taala Quran-ı Kərimi qullarının onu tanıması üçün nazil etmişdir. Həqiqətən oruc tutanlar Allahı tanımaq üçün Allahın yanında daha haqlıdırlar Allahı tanımaqda və onun üçün oruc tutanların dəyəri, şəni Allah yanında da ucadır. Və oruc tutanlar öz etdiyi ibadətlər üçün, yəni orucları üçün Rəblərinə itaətlə, xuşu ilə ibadət edirlər, yəni oruc ibadətini. Və bu da onların Rəblərinə olan təzimin səmərəsidir, ondan həya etməsidir və həmçinin öz əməllərində öz əməllərini islah etməsidir. Və daim öz vaxtlarında və zamanlarında Allah Taalaya tövbə etmələri və xuşu içində olmalarıdır. Əziz müsəlmanlar, artıq Ramazan ayı sona yetişib və bilirsiniz ki, qarşıdan mübarək bir fərəh günü gəlir, sevinç günü. O da müsəlmanların bayramıdır, fitr bayramıdır və müsəlman bu bayramı dəyərləndirməlidir, uca tutmalıdır. Və necə ki, qeyriləri və qeyri din sahibləri öz bayramlarını uca tutduğu kimi və hər bir müsəlman da bu bayramı öz ailəsi ilə birlikdə və müsəlman qardaşları ilə birlikdə təntənəli şəkildə qeyd etməsi təqdirə layiqdir. Sonda uza Allahdan istəyirəm, bizim bütün ibadətlərimizi, oruclarımızı qəbul etsin və həmçinin bizim bütün əməllərimizi məhz ixlaslı və ona xalis şəkildə etsin. Və Allahdan diləyirəm ki, bizi riyadan, nifaqdan, pis əxlaqdan və çirkin əməllərdən bizi uzaq etsin və bizə müsəlman kimi yaşayıb və müsəlman kimi ölməyi nəsib etsin.
ve bizi daim salih ve hayır emeller üzerinde cem etsin. Allah Teala bize daim istiğfar ve tövbeden ayırmasın. Subhanekallahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etubu ileyk.